Bir neçə gün öncə bir qrup Sabirabad sakini Kanal 13-ə müraciət edərək Baba Qədirov adlı şəxs tərəfindən işə düzəltmə adı altında aldanıldıqlarını deyiblər. Baba Qədirov bu şəxslərdən pul alaraq pulun bir hissəsini Daxili İşlər Naziri Vilayət Eyvazova verdiyini iddia edib. Məsələ ilə bağlı Daxili İşlər Nazirliyinin rəsmi Facebook səhifəsi məlumat paylaşıb. Məlumatda deyilir. Kanal 13-ün YouTube sosial şəbəkəsindəki səhifəsində Sabirabad rayonu sakini olan bir qrup şəxsin özünü rayondakı mühafizə xidmətinin rəisi kimi təqdim etmiş Baba Qədirov tərəfindən işlə təmin olunacaqları vədi verilərək onlardan pul alması barədə video paylaşılıb. Daxili İşlər Nazirliyinin mətbuat xidməti olaraq bildiririk ki, hələ keçən ilin noyabr ayında qeyd olunan məsələ ilə bağlı Sabirabad rayonu olan bir qrup şəxs Daxili İşlər Nazirliyinə müraciət etmişdir. Dərhal məsələ araşdırılmış və təsdiqini tapmışdır. Odur ki, 25-11-ci ay 2019-cu il tarixində Daxili İşlər Nazirliyinin Baş Mütəşəkkil Cinayətkarlıqla Qarşı Mübarizə İdarəsində Baba Qədirov və qeyrləri barəsində Cinayət Məcəlləsinin 178.2.1 və 178.2.2 maddələri ilə cinayət işi başladılmışdır. Bundan 2 gün sonra Baba Qədirov Cinayət Məcəlləsinin qeyd edilən maddələri ilə təqsirləndirilən şəxs qismində cəlb edilərək ona ittiham elan edilmiş və barəsində həbs qəti imkan tədbiri seçilmişdir. Fürsətdən istifadə edərək Baba Qədirovun bu əməllərindən zərər çəkmiş digər şəxslərin də nəzərinə çatdırırıq ki, bu barədə Baş Mütəşəkkil Cinayətkarlığa Qarşı Mübarizə İdarəsinə və ya Sabirabad rayonu polis şöbəsinə müraciət edə bilərlər.